uçot dərəcəsi 7,75%, faiz dəhlizin aşağı xətti 6,25%, yuxarı xətti isə 9,25% səviyyəsində müəyyən edilmişdir. Bu qərarı şərtləndirən əsas daxili və xarici əmillərə diqqətinizi çəkmək istərdim. Birinci, pul siyasətinə həsr olunmuş ötən iclasdan sonraki dövrdə ölkədə illik inflasiya tempində əhəmiyyətli dəyişikliklər baş verməmişdir. Rəsmi statistikaya görə 2022-ci ilin martında ötən ilin eyni ayına nəzərən qiymətlərin ümumi səviyyəsi 12,1% artmışdır. Aylıq inflasiya isə 1,1% olmuşdur. Martda ötən ilin eyni ayına nəzərən ərzaq qiymətləri 16,8%, qeyri-ərzaq məhsulları 6,6%, xidmətlər isə 10% bahalaşmışdır.